Sarvan yoxsa Kənan? Siz Kənana olan sevginizi oğlunuz Sarvana hiss elətdirmişdiniz mi? Xeyr, Xoşqədəm xanım. Yəni o balacaydı, belə yəni ki, uşaq olduğuna Sarvanın görə... Sarvanın qardaşı Kənanı döyməsi, vurması... Xeyr, Məlahat xalam deyir ki, Məlahat xalam o dəfə də dedi, yəni imkan olmadı o sözdən. Deyir ki, 15 gün ondan qabaq uşağı məhlədə döymüşəm və uşaq qayıdıb deyib ki, Kənanı döymüşəm. Və həyatda deyir ki, mən atamın üzündən utanıram çölə çıxmağa. Amma bugün deyir ki, ən çox istədiyi uşaq idi. Məlahat xalam burada danışdıqları sözlərin hər biri ciddiyyətli bir söhbətlərdir. Həmişə sənin balalarını çox istəmişəm. Sarvan telefon xəttindədir. Kənanın qardaşı. Bir saniyə. Sarvan, xoş gördük. Sağ olun, sağ olun, sizə xoş gəldim. Mən təşəkkür edirəm. Nəhayət ki, səni belə deyək, efirə bağlaya bildik. Çox sağ olun. Əslində, sən burada olmalısan, qardaşının məsələsidir burada. Amma təəssüf edirəm ki, sən nədənsə efirdə yox, hələ dünən telefona da bağlanmırdın. Telefonla da bağlanmırdın. Biz ölkənin baş prokurorluğunda, ağır cinayətlərində, bəlkə biz getdiyimiz qədər heç kim getməyib, bütün ümidimiz qırılıb. Yəni, bugün mənim ora çıxmağım, belə deyim, haradasa ümidim olmamaqdır. İkincisi də ki, orada dünən qayıt dedilər ki, bəs paltar üstündən dava olub. Xeyr, mən elə şey deməmişəm, heç kim özündən o sözü çıxartmasın. Necə, Məlahət xanım deyir axı, siz danışmışsınız, deyə yazmışsınız. Mən demədiyim sözü mən kimi yerdə deyə bilər, ondan başqa o söz deyən yoxdur orada. Mənə yəni elə bir şey deməmişəm. Mən yenə də deyirəm, həmin axşamına idi, sən dedin paltarını geyindin, vermədi. Ayaq qapısını da geyinirdim, yenə vermədi. Bala, mən demədim ki, sən qardaşını döymüşsən, öldürmüşsən. Mən onanı dedim, həmin axşamı, həmin... Aha, buyur Sarvan. Bir də ki, Almaz xanım deyir ki, atan, nə bilim, qohum əqrəbə mən döyürmüş, neyinilmiş, elə bir şey də olmayıb, heç kim mənə döyməyib. Əksinə, mən qohum əqrəbə ilə həmişə mehriban olmuşam. Ki, bugün də istəyirsiniz, yəni, ehtirə qoşun qohum əqrəbə, mən deyim, kim o sözü danışa bilər, heç kim danışa bilməz, onun orada dediyi sözlə əsasızdır, yəni, elə bir şey olmadığı halda... Sarvan, bir dənə sual verim sənə, siz Məlahət xanımdan şübhələnirsiniz. Mən hər kəsdən şübhələnirəm, xoş gələn xanım. Yox, mənim sualıma konkret cavab verir. Bax, burada Məlahət xanım da, ondan şübhələnirsən. Bəli, bəli, yəni orada su söhbəti o açılıb, ən çox o söz mənə gəlir ki, insan görmədiyi bir şey necə deyə bilər, həm də bugün mənim üstümdə olmayan şeylər deyir, paltar üstündə belə demişəm, elə demişəm, demədiyim şeylər deyəndə əlbəttə ki, şübhəlidir bugün. Sərvan, yalan danışma, mən sağa deyirəm, yenə də həmin axşamı, bax, bacın da o sözü dedi cəmaatın içində, sən də dedin ki, paltarı geyindib, soyunu vermə, paltar da tərsinə soyunulmuşdu, paltarı da soyunu tərsinə atmışdı, bibisi zəminə gəldi, anası götürdü, ağladı, bibisi də çöndərdi, qatladı. Bu müzakirə olunur, gedir orada, gedir. Yəni, bu insanın yanında deyil bu, söz, yəni, elə bir söhbət olmayıb, yəni, elə bir şey, özü, yəni, bax, olsa belə demərəm onu. Yəni, o əsaslı bir şeydir. Sarvan, Sarvan, həmin gün sonuncu dəfə o qapını döyən Nicat olubdur, düzdür? Bəli. Siz Turalla çıxanda, Tural buradadır, Nicat oradaydı, evə girdi? Evə girdi, daha sonra çıxdı, üstündə bir 5-10 dəqiqə sonra mən getmişəm orada. Yəni, evdə qalmadı da Nicat? Xeyr. Sizdən öncə çıxdı. Yaxşı, paltar xəstəxanadan itibdir. Ölənin paltarını, ölən şəxsin paltarını ailəsi götürməli idi. Necə oldu ki, siz xəstəxanaya getdiniz və xəstəxanada dedilər ki, paltar yoxdur, sizin yaxınlarınız gəlib götürüb. Danışın onu. Yaxınlarımız deyilmədi, dedilər ki, paltar yoxdur. Birinci gedəndə dedilər ki, gecikmişsiniz, birinci gün gələrsiniz. Birinci gün getdiyimizdə isə dedilər ki, bəs paltar yoxdur, burada bilmirik necədir, haradadır. Axı, Tural başqa şey deyir. Tural deyir ki, bizə dedilər ki, sən hündürükdə, sən boyda bir nəfər gəlib götürdü. Bəli, atam da oradaydı, İlham da oradaydı, mən də Turalı. Dördümüz orada olanda dedilər ki, sən götürmüşsən. O dedi, mən olmamışam. Dedi ki, onda sənə oxşayan biri idi. Ona oxşayan biri kimdir ki, gedib o paltarı götürə bilər? Bilmirəm, Xoşqədəm xanım. Bilsən, mən... Yox, bilsən deyəndə, yəni, bax, bu Məlahət xanımın ailəsindən... Sizə bax, o Turala oxşar, kim ola bilərdi ki, gedib götürübdü o paltarı? Bilmirəm, paçlarım. Yaxşı, növbəti sual. Savalan kimdir, Sarvan? Savalan məhlədə qalan biridir. Kimdir? Məhlədə qalanın biri. Bəli, bəli. Siz orada paltarı istəyərkən, tibb bacısı xəstəxanada gəlib sizə nə dedi? Həmin gün həkim, elə bir ki, qardaşım orada rəhmətə gedən gün növbətdə həkim,
o salam deyilən şəxsin. Qorub yollaşırmış, dostum tanışıymış. Orada olanda xalam oğluna zəng gəldi ki, bəs siz orada dava qırğın yaradırsınız, nə olub? Dedi ki, sən adam bilsən, nəsə o tam dəqiq bilmirəm, yəni o tanış olduğunu kim dediniz oldu. Sonra mən bildik ki, bəs bunun tanışıydı, qorub yollaşı dediyinə görə. Bu zəng elək ki, sabahlar, bəs mənim burada öldürürlər, mənim dalaşırlar, daxil elə sənin tanışlarımdır. Bir dəqiqə gözlüyün. Elşən, Savalan kimdir? Savalan bizim məhəllədə qalır. Sizin ailənizlə yaxın münasibət olur? Yox, onun qardaşı münasibət olur. Sizin evinizə gəlib, gedib? Xeyr. Yaxşı, sənin xəstəxanada narahatçılıq yaratmağının Savalana nə aidiyyatı və ona kim deyə bilər? Sakit, xayiş edirəm. Mənə siz? Necə? Deyirəm ki, sənin evinə gəlib getmir. Dostun deyil, qohumun deyil. Bu adam sənin evindəki, sənin daha doğrusu xəstəxanada rastlaşdığın problemi və yaratdığın problemi haradan bilə bilər? Xoşqədəm xanım. Və niyə zəng eləyir? Xoşqədəm xanım, yəni bizim məhəllədə orada yəni ki, qonşudur və yəni belə yəni deyə bilərəmsə, yəni ki, işlədiyi yeridir, istəyirsiz deyil. Yox, lazım deyil, mənə işlədiyi yer, işlədiyi yerin də oraya aidiyyatı yoxdur. Bəli. Onu da aidiyyatı yoxdur. Xəstəxanada mənim özüm durmuşam, orada bir dənə adı yadından çıxdı, pərvanə idi, nəsə belə bir ad, gülüşə, belə adını üzüksə. Hə, neysə, adı mənə o dedi ki, mən Savalandan qrup yoldaşıyım. Həmən gün uşağın rəhmətə gedən günü də həmən həkim orada ismində olubdu. Savalanın əzizim, qrup. Paltar götürüləndə də Tural deyir ki, biz orada, deməli, səçkün yaratdıq. Tibb bacısı gətirdi ki, Savalan sizlə danışmaq istəyir. Və Savalan da deyib, siz orada nə səsküyü yaradırsınız? Xoşqədəm xanım, birinci Sərvanla Tural getmişdi ora. Mən evdə idim. Evdən düşdüm həyətə düşəndə. Xoşqədəm xanım, bu məsələ deyim, ondan sonra da paltara gəlim də. Yəni, mən fikrimi cəmləşdən atırım. Yox, fikrinizi birbaşa paltara gəlin. Paltara ora biz getdik, yolda bizə zəng gəldi. Savalan zəng elədi bizə. Mənə yox, daha da İlhama, maşını mən sürdüm, İlhama zəng eləmişdi. Danışdı, getdi xəstəxana. Xəstəxanada biz səsküy saldıq. Dedi ki, bizim paltarımızı verin. Dedilər ki, paltar yoxdur. Dedilər, siftə gün demişlər ki, bir cırıq çoraf da olsa, yəni buradan gedənməz. Ambarda olar. Həmən gündə vermədilər. Dedilər, paltar yoxdur. Turalı göstərdilər. Onları bilirik, mənim suallarıma cavab. Xoş qədəm, xanım. Siz deyin, sualıma dəqiq deyil, mən bilirəm. Gördünüz, mən sualı necə dəqiq verirəm. Savalan. Sarvan, telefon xəttində qal. Reklamlara ayrılırıq, davam edəcəyik. Bəli. Atan öz pulunu Kənana verirmiş. Bəli. Bunu da sən mənə söylədin. Bəli. Bu Kənanı, Elşənin verdiyi pulu, Kənanın yığmasını kimsə yaxın ətrafdan, ailədən, qonşulardan bilirdi mi? Yəni, belə qıraqdakım bilmirəm kim bilib bilməyib. Yəni, belə deyim. Turala mən demişəm, yəni başqa, yəni ailə üzvlərimiz bilsə də, yəni dəyişən bir şey olmaz. Tural bilirdi ki, Kənan Elşənin pulunu saxlayır. Bəli, mən demişdim bir dənə. Haradan bilirdi Tural bunu? Bir dəfə Turala mən danışmışdım, yəni atamdan çox mehribandılar, yəni belə deyim də, yəni onlar yəni sir yollaşıb da, yəni atam ən çox ona dəvə etdirib, pul verir ona. Yəni o da ki, yaxşı şeydir, ən yaxın dost kimidirlər belə. Turalından atan, daha doğrusu Kənandan atan ən yaxın dost kimi. Və bunu sən Turala danışmışdın. Bəli, bəli. Turala danışdıqdan neçə müddət sonra Kənan öldü? Aradasa səhv eləmirəmsə, bir 4-5-6 ay belə. 6 ay sonra. Ondan sonra Turalın ailəyə gəlməsi, Kənanla münasibəti, bunları xatırlayırsan... Normal idi, yəni qeyri-qıraq bir şey yox idi. Turalda hər hansı bir dəyişiklik Kənana münasibətdə? Yox, heç birimizə qarşı, yəni belə deyim, pis münasibət göstərməyik. Həmən günü Turalın sənə zəng eləməsi, 34 dəqiqə əvvəl, Kənanın ölümündən 34 dəqiqə əvvəl sənə zəng eləyib, evdən çıxarıb aparması, bu hadisəni necə xatırlayırsan? Bəli, bəli. Necə olmuşdu? Niyə apardı? Zəng elədi, dedi ki, bəs gedəcəyik Nərimanova telefon dükanına. Oradan da gedəcəyik Semaşqaya. Dedim ki, gözlə onda yemək yiyim, gedərik. Dedi, sizdən yemək edib orada yiyərik. Yəni, sözün düzü bir nəsə dəfətə getmişik, elə o telefon ustasınızda da.
Yəni getmişik oturmuşuq da belə ardası. Daha sonra mən yeməyimiz adını yedim, elə çıxdıq. Sonra sonra getdi Nərmanova, telefon ustası yox idi orada, başqa oğlan var idi, usta yoxdu, usta ilə zəng elədi, danışdı elədi. Ona sonra mənzər gəldi ki, bəs belə-belə. Niyə usta ilə sənin yanına gələnə qədər danışmırdı? Gəlib səni götürdükdən sonra ustaya zəng etməyi xatırladı. Bilmirəm, başqadan falan. Bəlkə nömrə yox qoydu, bayaq başqa bir şey. Tural bir yerdə də deyib ki, mən Sarvanla 3 ildir düşmən idim. 3 ildir düşmən idim? Danışmırdım, deyir ondan. Deyir, bu hadisə olandan haradasa 6-7 ay sonra danışmamışam, o da küslü oldum. O da ki, belə deyim, bacıma görə, haradasa yəni bir bacı onlar küsüydü. Yaxşı, Sarvan, tamam. Bacınızla Tural boşanma ərəfəsindəydi. Kənanın ölümündən bir gün sonra məhkəmələri idi. Bir gün sonra bacınla ayrılacaq bir kişi ilə restorana yeməyə getmək olardı. Xoşqadan xanım, məhkəməyə verilib haradası bilmirəm neçə ay qabaq. Ondan sonra barışıblar onlar. Prosti məhkəmənin dalınıza düşmüklər ki, bunu ləğv eləsinlər. Bu belə olub. Yəni, bir yerdə yaşayıblar. Yaxşı, Sarvan, sən bilirdinmi ki, Turalla Nailə niyə ayrılır? Ənəsə, yüngül var dava dalaş üstündə olub. Yəni, belə ciddi bir Turalın bir şey olmuyor. Turalın pis vərdişləri var idi mi? Ama onun belə deyim, özündən Nailə, Turalın pis vərdişləri var idi mi? O gün dediyim şey olubdu. Nə qədər borcu olubdu Turalın? Onu bilmirəm. Yəni, onu yalan deyərəm. Oynayan odur, borcu eləyən odur. Sarvan, Kənanla Turalın münasibətləri necə olub? Normal olub, başqadan var, pis olmuyor. Nə olub? Yəni, yalan danışam mənə. Normal olub, pis olmuyor. Normal olub. Kənan rayona zəng eləyir İlhama ki, gələcəm, bir şey gördüm həyəcanlı şəkildə ailənizin danışdığına uyğun deyirəm mən bunu. Zəng eləyir ki, bəs mən gələcəm rayonda sizə bir şeylər danışacağım. Sizin bu haqda məlumatınız var? Xeyr, xeyr. Olmayıb etmə nə qədər, o barədə. Niyə görə atan düşünür ki, pərvanə var bu işin içində? Kənan nə görə bilərdi ki, pərvanədən? Bilmirəm onu. Yəni, onu bilsə, yəni, özümüz cavablandırarıq. Yəni, bilmədiyimiz bir şeydir bəlkə də. Amma sən ailənin bir üzvüsən. Bilirəm, başa düşürəmişsin nə demək istəyirsiniz. Sadəcə, yəni, mənim bildiyim məsələm elə bir şey ola bilər, ailə üzvlərim bilməsin. Buyur, sualı sən ver. Ver, Sərvan. Ver sualı. Ay, Sərvan. Sərvan. Hə, eşitirəm. Siz həyətə düşəndə, həyətdə binanın qabağında kimi gördünüz? Mən düşdüm, Tural kafedən çağırdım, binanın qabağında Məlahat xala var idi. Məlahat xalanı gördüm? Bəli. Məlahat xala, harada qulaq as, gör nə deyirəm, siz Sərvanı gördünüz gedəndə? Gedəndə görmədim, durmuşdu. Getdiyini görmədim, amma biz oturmuşduq, orada durmuşdu. Binanın qabağında. Sərvan, sizdən bir dənə xahiş edirəm. Xəstəxanaya siz qabaq çatmışdınız, yoxsa Sərvan? Mən çatmışım. Biz gedəndə Nasırxanı onlar uşaqlar kömək elə apardı, skor çatanda. Sərvan sizdən qabaq çatmışdı, hə? Hə, onlar oradaydı. Bəs düşəndə... deyirsiniz ki, efirdə neçə gün deyirsiniz ki, Sərvan öldürübdü. Sərvan necə öldürdü ki, mən deməmişəm Sərvan öldürüb. Yenə də deyirəm. Mən bu sözü deməmişəm. Yenə də deyirəm. O elə söz deməyibdi. Xoşqədəm xanım özü bilir, deməmişəm. Demişəm paltarı geyimi soyunub. Sərvanın özü dediyi kimi. Sərvan, xəttə qal. Xaşilim, Məlahat xala, sizə bir dənə sual verim. Siz efirdə deyirsiniz ki, müstəntiq Kənanın paltarları, təzə paltarların tərsinə soyulduğunu, soyunub yerdə olduğunu müstəntiq çəkibdi. O şəkili xahiş edirəm sizdən. Gedin müstəntiqdən. Mən kiməm ki, çıxartıram. Yox, demişsiniz Sərvan elətdir. Onun əlində telefon var idi, çəkildi. Mən bilmirəm. Onu siz gedin çıxartdırın. Bir dəqiqə, suallarım olacaq. Baxın, mən təşəkkür edirəm Məlahət xanıma ki, oğluna da, həyat yoldaşına da erişəm. Bunu hər gün deyəcəyəm o insanlara. Mən bilmirəm bu işin sonu nə ilə bitəcək. Bəli. Araşdırma gedir. Mən də demişəm əvvəl gündən ki, sonuna qədər, Rəşmən, məni bilirsiniz. Mən sonuna qədər gedərəm. Biraz dayanarıq, 5 gün, 10 gün, amma heç vaxt heç nədən əl çəkmirik. Çox belələrini siz tapmırsınız, heç prokuratura tapanmıyıb. Deməli, indi... Bu xanım,
bu xanımın o cinayətə qətiyyən aidiyyəti yoxdur. Qətiyyən aidiyyəti yoxdur. Amma Rəşid müəllim, mən hesab edirəm ki, bu 15 yaşlı yetmənin ölümündə kənar şəxslərin müdaxiləsi ola bilsin, var. Amma o Malat xanıma aid deyil. Aydınlıq. Fikriniz bitdi Seyran bəy. Çox təşəkkür edirəm. Fikrinizə görə sizə minnətdaram. Doğru deyirsiniz. Amma sizə bir şey deyim. Mən 12 illik sən axtarıram tarixində. O qədər üzlər görmüşəm ki, üzr istəyirəm, Məlahat xanım sizə aid deyil. Mən imumi deyirəm. Mən o qədər mələk donunda gəlib şeytan kimi çıxan insanlar gördüm. Bəli, bəli. İnşallah bu efirdə. Məlahat xanıma aid deyil. Mən dedim ax əvvəl. Bildim, ona da aid yəni olur. Siz insanları görün. Mən həmişə nə deyirəm? O cür şeytanları görəndə deyirəm, ya Rəbbim, iç üzlərini aç. Tez bir zamanda. Və Allah da şəxsən mənim öz ətrafımda o şeytanlardan çoxunun üzünü açıbdı. Mən mutluyam, xoşbəxtəm. İndi siz heç vaxt insanların üzünə baxıb, hansısa məsələdə, hörmətli vəkil, qiymət verməyin. Sizin fikirlərinizə hörmətlə yanaşıram. Məlahət xanımı da mən sizin kimi düşünürəm ki, ola bilər ki, burada nələrsə var, bilmirəm. Amma şəxsən mən Məlahət xanımın yerini özümü qoyanda çox pis oluram. Bəli. Bu belə. Hörmətlə dedim, yanaşıram. İndi sadəcə aldatmaq lazım deyil. Mən şəxsən, əgər bilsəm ki, bilərəkdən və ya bilməyərəkdən bir səhv etmişəm, baxın kişiyə, gəlib bura etiraf eləməyə. İndi onu danışdıracağım. Çıxardım, etiraf edərdim, Sarvan. Eşidirsən məni? Çox maraqlıdır ki, Tural da bugün gəlməyibdi, gözünü bəhanə edibdi. Dünən mən Turalı gördüm, onun gözü də normal idi aşağıda çıxarkən. Çox maraqlıdır ki, Tural səndən üz-üzə gəlmir, niyə üz-üzə gəlmir, onu da bilmirəm. Bilirsən, bugün səni aldadan, sabah başqasını aldadır. Yalanla yuyulan üz, Sarvan, xəyanətlə qurulanır. Bəli. Nə gözəl sözdür. Açılacaq bu məsələ, burada pul var ha, bu müsulmandır. Mütləq açılacaq bu iş. Bunun ayın bir anısı yoxdur, burada pulun söhbəti. Sarvan, gəlin sənli, mənli, turallı. Elçini deyirsiniz, elçinlə də görüşəcəm. Biz bu məsələdə bir olaq, bu məsələni açaq. Sən və tural da mənim yanımda olsun. Ruh düşkünlüyün var. İnamsızlığın var, inamsız olma. Gəl bərabər açıq, amma Turalla birlikdə. Və Savalan bəyə müraciət edirəm. Savalan bəy, sizdən rica edirəm ki, bizdən qaçmayasınız. Mən dedim axı, bu məsələ sonuna qədər, ola bilər 5 gün, çünki bizim digər təalilərimiz var. Dilarə xanım oturub, burada bu qədər insan oturub, mən hər gün bu məsələni müzakirə et bilmərəm. 5 gün, 3 gün, 1 gün, amma sonuna qədər gedəcəyik. Arada çıxalım. Və bu dünyada heç vaxt, heç bir cinayət açılmadan qalmayıbdır. Qalmıb, doğrudan qalmıb. Baxın, 12 ildən sonra, bax bu qarşındakı adam gəlib etiraf etməyə, öldürdüyüm şəxs səhvən idi, qardaşımın qatili deyildi. Gör üstündən neçə il keçib, ha? 12 il. İndi o ailə də hal-hazırda, ekran qarşısında bunu izləyəcəkdilər. Süjeti izləyək.